Bu ölkənin cəmi 5.5 milyon əhalisi var. Paytaxtı Edinburgh möhtəşəm memarlığı ilə göz oxşayır. Kiçilər burada kilt adlı ətək geyinirlər. Qadınlar isə məharətli dans rəqqaslarıdırlar. Bu ölkədə 10-dən çox rəqs və dans növü mövcuddur. Buradakı tarixi abidələr sizi qərinələrin, əsrlərin dərinliklərinə aparır. Ölkənin onlarla adasında 300-dən çox tarixi abidə mövcuddur. İnsanların saçları qızılıdır. Alimlər bunu günəş şığının həmin ölkə ilə küsülü olması ilə əlaqələndirirlər. İnsanları çılğın və döyüşçü ruhludur. Bu xalqın əcdadlarının iski türkləri olduğu bildirilir. Söfbet dumanlı Albionun əfsanəvi ölkəsi Şotlandiyadan gədir. Hər il Şotlandiya paytaxtında qızılı saçlı insanların paradı keçirilir. Şotlandlar əyləncəni çox sevirdilər. Aleksandr Fleming də ilk dəfə pensilini Edinburgh-da kəşf edir. İlk antibiotiklərin kəşfi də Şotlandiyada gerçəkləşir. Telefonu kəşf edən Graham Bell də Şotlanddır. İlk telefonun sınaqdan keçirilməsi də Şotlandiyada baş tutur. Dedektiv romanların ustası Arthur Conan Doyle Edinburgh qəhrəmanlarını dünyaya tanıdı. Onun dedektiv qəhrəmanı Sherlock Holmes də Şotland əsillidir. Dünya tarixində ilk rəsmi futbol qarşılaşması da Şotlandiyada gerçekleşir. 1872-ci ildə Şotlandiya və İngiltərə Məs Edinburghda üz-üzə gəlmişdi. Ana bətənin görünüşünü əks etdirən ultrasonun kəşfi də Şotlandiya və şotlandlarla bağlıdır. Şotlandiyada yüksək səslə danışmaq qarşındakına hörmət əlaməti hesab edilir. Asta səslə danışmaq isə Ein Piece hölməsizlik kimi qəbul olunur.